Xoş gördük sizi, dəyərli izləyicilərimiz. Hər birinizi salamlayırıq. Biz yenə də Bakı Əmlak House şirkəti olaraq, komanda olaraq sizin xidmətinizdəyik. Dəyərli izləyicilərimiz, bugünkü təqdimatımız bu zonadan, Zaqulbadan çox gözəl yerdən, dəniz kənarından 1 hektarın içində bir villadandır. Qoy başdan deyim bunu sizlərə, dəyərli izləyicilərimiz. İstərsiniz buranı əyləncə mərkəzi açın, istərsiniz sağlamlıq mərkəzi, istərsiniz otel, istərsiniz restoran, hər bir şəraitə uyğun bir yerdir, həqiqətən. Bu gördüyünüz arxamızdakı binada 9 mərtəbə, yəni raşitinli tikilib. Yəni sənəddə, sübutda da hamısı qeyd olunub, sadəcə olaraq 2 mərtəbə tikiblər ki, ehtiyac yoxdur. Dəniz panoraması, yəni göz oxşuyur. Başlayaq ətraflı təqdimatımıza. Deməli, dəyərli izləyicilərimiz, başlayaq həyətimizdən, bağımızdan, bağçamızdan, maşallah olsun. Növbənöv dekorativ ağacları, burada akvaparkı, dəyərli izləyicilərimiz. Göstərim qoy sizlərə, görürsünüz. Onu vurğulayım ki, kirayə də verilir. Ayı 15 min manata. İstəyən olsa, qiymətimiz də sonda gələcək, dəyərli izləyicilərimiz. Qiymətimizi də deyəcəm sizlərə. Hər iki tərəfdən yolu var. Bir gördüyünüz bu başdan yolu var, bir də binanın arxa tərəfində. 1 hektar paket kupça. Torpaq qiymətindən də qat-qat aşağı bu gördüyünüz, yəni hamısı işləyir. Burada uşaqlar üçün bir baseyni var, böyüklər üçün akvaparkı. Yəni çox sizləri yormaq istəməm, sahə böyüdür, dəyərli izləyicilərimiz. Ona qalsa gəlib bir saatlıq kadr çəkək. Başlayalım bu yandan da, bax burada bisetkası da var, evin arxasında da var. Yəni bina çox böyük binadır, həqiqətən. Yəni bu fürsəti əldən qaçırmayın. Yəni hər bir şəraitə də uyğundur. İstədiyiniz, yəni biznesinizi, işinizi burada qura bilərsiniz. Orada məsəl üçün kotejlər tikmək olar. Yəni sahəsi çox böyükdür. Keçək binamızın içində mən sizlərə tanış edeyim, dəyərli izləyicilərimiz. Sizləri çox yormayım. Qiymətimiz də sonda gələcək. Bir daha buradan binamızı göstərim sizlərə, görəsiniz. Dəyərli izləyicilərimiz, bura binanın girəcəyidir. Bir daha göstərim sizlərə. Yerdəki mərmərdir. Necədir Səmə xanım? Başlayaq otaqlarımızı. Otaqlarımız hamısı eynidir. Burada sanitar qovşağı da var, sanuzel də var, burada mətbəxi də. Hər otağın daxilində, dəyərli izləyicilərimiz, özünə məxsus sanuzeli var. Bir daha göstərim sizlərə. Burası saxlanıc otağıdır. Burada bir otaq. Yəni, hər otağın daxilində öz sanuzeli var. Göstərim, bir daha baxasınız. Hər otaqdan da ki, eyvana çıxış var. Sizləri çox yormaq istəməm. Qalxaq ikinci mərtəbəni sizlərə təqdim edeyim. Yəni gördüyünüz yer mərmərdir. İstər bura, istər pilləkənlər, hamısı. Deməli, dəyərli izləyicilərimiz, bura bizim binamızın ikinci mərtəbəsi. Bu otaqları göstərim sizlərə. Hardasa 20 dənə çox otaq var. Yəni, otaqlar hamısı eynidir yenə. Sizləri çox yormaq istəmirəm. Otaqlardan bütün eyvanın ətrafına çıxış var. Bir daha göstərim. Maşallah olsun, çox super, həqiqətən. Havası təmiz, yeri gözəl. Yenə vurğuladığım kimi, dəyərli izləyicilərimiz, istərsiniz buranı əyləncə mərkəzi eləyin, istərsiniz restoran, otel, sağlamlıq mərkəzi, yəni hər bir şəraitə uyğundur. İstədiyiniz, yəni biznesi qura bilərsiniz burada. Ya da istərsinizsə villa kimi qalsın. Deməli, dəyərli izləyicilərimiz, bizim bu 1 hektar içində olan villamızın qiyməti, başlanğıc qiymətimiz 4 milyon manat. İnşallah real alıcı olsa, Mülk sahibi deyir ki, endirim edərəm. Qabağınızda gördüyünüz o villanın qabağı dənizdir. Endirimdə də onu vurğulayım ki, istəyən olsa kirayə də verilir. Ayı 15 min manata. Kirayə də verilir. Yəni gəlib yerindəcə halallaşa bilərsiniz. Allah hamısının malına bərəkət versin. Sonra nömrəmizi qeyd edək. 055 284 66 60. Nə alıb nə satmaq istəsəniz bu nömrədə əlaqə saxlayın.